Deyir, bax, bax, budur sözüm. Hesab kitab etmədiyin yerdən sənə ruzu verirəm. Yəni sənin hesab kitabın səhvdir. Bunu demək istəyir. Sən hesab kitab eləmisən, səhv hesab kitab eləmisən. Sən güman eləmədiyin yerdədir düzgün yol. Tam başqa yolla getməlisən. Yəni sən maddi hesablamaların səhvdir. Sənin hesab kitabın düz deyil. Yoxsa hər hesab kitab səhv deyil. Bəzi adam düz hesab kitab eləyər, Allah elə hesabladığı yerdən verir. Elə bax budur, bax bunu kəşf eləmək lazımdır ki, əksər hallarda hesabladığın yerdən versin. Məsələn, biri ruzi üçün sədəqə verir, Allah üçün. Yox, sən ki belə hesablamışdın, axı mən Allaham gərək hesabımı pozam. Mən burada pozuram. Yox. Deyir ki, bu hesabı düz eləsən, bəli, elə hesabladığın yerdən də qazanarsan. Adamlar var ona görə demək olar həyatda yanılmır. Hesabları o qədər dəqiqdir, o qədər ağıllıdırlar. Sən ki oğurlayıb varlı olmaq istəyirsən, hesab kitabın zəif.